2016 158 min probekdə Kia Sorento Prestige komplektasiyası ilə 5 yer lüksüz. Maşın biri balaca çeşlidir. Açarsız daxil olma. Qara salonla kocalan vəziyyətdə, əla vəziyyətdə. Salon ümumiyyətlə təmiz səliqəli. Arxa oturacaqların qızdırıcısı. Arxa kojalar təmiz səliqəli. Ne? Arxa qapısında yüngül biraz belə batığı var. Düymələr yerində, boltlar, germetikalar hamısı yerində. Maşın ümumiyyətlə dəyişən detal yoxdur. Üçüncü zərgə oturacaqlar, kondisioner işlək vəziyyətdə. Arxa qapıda da yüngül belə batığı var. Kojada yüngül çat. Filtre 2016 elektron tənzimlə oturacaq. Mebel rul 158 min probek. İki açarın ikisi də yerində. Rulavoyda səs yoxdur. Rulavoy kameraya qoşuludur. Oturacaqların isidilməsi, soyudulması. Boltlar yerində. Motor da saat kimi işləyir. İki motor dizel.